Azərbaycan Rusiyaya qarşı tətbiq edilən sanksiyaların bu ölkə ilə ticarətə mənfi təsirini hələlik hiss etmir. Prezident İlham Əliyev belə deyib. Aprelin 29-undan etibarən Azərbaycanın Ukraynadakı səfirliyi Kiyev şəhərində fəaliyyətini bərpa edib. Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxul İslam Allah Şükür Paşazadə Ramazan bayramı namazında iştirak etməyəcək, o Strasburqa gedəcək. Azərbaycan Mərkəzi Bankının İdarə Heyəti 3.30 dərəcəsinin 7.75% səviyyəsində saxlanılması barədə qərar qəbul edib. Bakıda 26 hərbiçiyə qarşı dələduzluq edən Mərkəzi Hərbi Poliklinikanın həkim mütəxəssisi Natavan Məmmədova həbs olunub. Həyat yoldaşını öldürməkdə təqsirləndirilən Sabunçu rayon məhkəməsinin keçmiş hakimi Fəqan Əhmədovun həbs müddəti 10 ildən 7 ilə endirilib. Laçın rayonunda fəhlə minaya düşüb. Əfqanistanda məsciddə partlayış olub, ölənlər və yaralananlar var.